Ben əvvəla bunu deyim ki, Rusiya Prezidenti Putin'in sürpriz fermanla Anatoliy Antonov'u Rusiyanın ABŞ'daki səfri vəzifəsindən azad etməsi Rusiyada da geniş müzakirə mövzu halına gəldi. Belə ki, bəzi ekspertlər bu qərarın səbəbinin normal bir kadr değişikliği olduğunu desə də, bəziləri isə Antonov'un vəzifədən alınmasını Rusiya ilə Amerika Birləşmiş Ştatları arasında birbaşa müharibənin ilk xəbərçisi olaraq dəyərləndirirlər. Son 7 ildən bəri ABŞ və Rusiya münasibətlərinin sıfıra yaxın olduğu bir şəraitdə işləyən Anatoliy Antonov ötən həftə səhhəti ilə əlaqədar olaraq vəzifəsindən azad edilməsi üçün Rusiya prezidentinə ərizə ilə müraciət etmişdi. Rusiya Xarici İşlər Nazirliyi də ötən şənbə günü Antonovun Vaşinqtondakı əzamiyyətini başa vurduğunu bildirmişdi. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Antonovun Moskvaya qayıtmasının Rusiyanın ABŞ'daki diplomatik missiyasının ixtisarı mənasına gəlməyəcəyini, Moskva ilə Vaşinqton münasibətlərinin əvvəl kimi qalacağını, yeni səfirin də yaxında təyin ediləcəyini bildirdi. Rusiya prezidentinin köməkçisi Yuri Uşakov da hazırda Antonovu əvəz edəcək Rusiyanın ABŞ'daki yeni səfirinin namizədliyi üzərində iş getdiyini deyib. Daha öncə sosial şəbəkələrdə Antonovun yeni vəzifəsinin Rusiya Təhlükəsizlik Şurası üzvlüyü olacağı barədə xəbərlər yer almışdı. Ancaq bu məlumatlar Rus rəsmilər tərəfindən doğrulanmadı. Bəzi xəbər saytları isə Rusiyanın ABŞ-dakı yeni səfiri vəzifəsinə Rusiya Xarici İşlər Nazirliyində Şimali Amerika Departamentinin müdürü vəzifəsini icra edən Aleksandra Darşiyevanın təyin ediləcəyini yazır. Bəzi yorumlarda isə ABŞ-dakı prezident seçkiləri başa çatıncaya dək Rusiyanın Vaşinqtona yeni səfir göndərməyəcəyi, yeni səfirin kim olacağına ABŞ-dakı prezident seçkilərinin nəticəsinə görə qərar veriləcəyi bildirilir. Bəzi ekspertlər Moskva ilə Vaşinqton münasibətlərinin gərginləşməsi halında Rusiyanın ABŞ-ın Moskvadakı səfirini istənməyən deportasiya edə biləcəyini və bunun qarşılığında da Rusiyanın ABŞ-ın Antonov'a deportasiya etməməsi üçün daha kiçik vəzifədə başqa bir şəxsin Amerikaya göndərilməsini planlaşdırdığı deyilir. Son olaraq bunu da deyim ki, Kreml Sarayı Rusiya prezidentinin yaxın günlərdə Antonov ilə görüşmək planının olmadığını ilə bağlı da bugün bir bəyanat yayıb.